Sağ olun, hörmətli tədbir iştirakçılar. Bildiyiniz kimi bu günləri ümumili liderimiz Heydər Əliyevin vəfatından 20 il keçir. Və bu məqsədlə biz kollec olaraq bu tədbiri keçiririk. Tədbiri açıq eləmirəm. Allah rəhmət eləsin. İndi səhnəyə biz tərbiyə işləri üzrə direktor müavini Şahmurad müəllimi dəvət edir. Buyurun Şahmurad müəllim. İnkişaf edə bilməz. Məhz onun qəşürənliyi sayəsində hətta SSR dönəmində olub öndərimiz bilirsiniz ki 1982-ci illərdə Sovet Sosialist Respublikaları İttifaqında Nazirlər Soveti sədrinin birinci müavini Mərkəzi komitənin üzvü Heydər Əliyev Moskvaya getdi. Moskva dönəmində də Azərbaycanla əlaqəni kəsmədi olu öndərimiz. Ta 87-ci ilə qədər o vaxt bilirsiniz ki, SSR-yə Mixail Qarmaçov hakimiyyətə gəldikdən sonra Azərbaycana qarşı olsun, istər müsəlman ölkələrinə olsun, ikili siyasət yedindirildi. Erməni vandalları Qarmaçovun gəlişindən istifadə elədi və bizim Cənnət beşiği olan Qarabağımızda o cümlədən əvvəlki tarixlərdə olduğu kimi də bilirsiniz ki, indiki qərbin Azərbaycan bizim torpaqlar olur. Çox həbslər olsun ki, xarici havadarlarının köməkliyi sayəsində böyük Ermənistan yaratmaq xulyasına düşdülər və ən sonuncu 1921-ci ildə Zəngəzur Göyçək İrəvanı biz təslim elədik o vaxtki rəhbərlər ki, bir şərtlə ki, bəs biz bir daha Azərbaycan torpaqlarına qarşı
torpaq ideyasında olmuşuq. Bu məqsədlə 1921-ci ildə bax onu təsəvvür edirəm. Biz SSR-nin tərkibinə daxil olanda Zəngəzur da, Göyçə də, İrəvan şəhəri də Azərbaycan bu tərkibdə daxil olmuşdur. SSR-nin tərkibində cənab prezident gözəl buyurur ki, Ali Baş Komandan Heydər Əliyev Məktəbinin Akademiyasının məzunu, bilirsiniz mi? Bizim cənab prezident ona görə xoşbəxtdir ki, Heydər Əliyev məktəbi keçdi. Heydər Əliyev bunun atası oldu, Zərifə xanım. Və həqiqətən də bir məktəb idi ki, orada öyrəndi, mənəviyyəti saflaşdı. Dünyanın sirlərini məhz bu Heydər Əliyev məktəbinə. Və gözəl buyurur ki, cənab Ali Başkomandan, Müzəffər Ali Başkoman ki, biz SSR-nin tərkibinə daxil olunan Zəngəzuru, Göyçəni, İrəvanı. Ona görə deyir ki, Qərbi Şərqi, biz Şərqi Zəngəzur bizdə, Qərbi Zəngəzur hələ. Mən əminəm ki, və bunu tam səmiyyətlə deyək ki, biz Zəngəzurumuza da qovuşacaq, yaxın müddətdə Göyçəmizə də qovuşacaq, o cümlədən də İrəvan. Qarabağda cəmi 30 min erməni yaşayırdı. Ancaq Qərbi Azərbaycandan 1988-ci ildə mənim əzlərim tarixi yaddaşıydı, 300 min Azərbaycan türkləri öz dədə-baba torpaqlarına dəcil düşündü. Ancaq bu Qarabağda məskunlaşmış haylar ermənilər o vaxt Suriyadan, Livandan, İrandan, Türkiyədən, Rusiyadan o vaxt gələn ermənilərdir. Ermənilərə burada bilirsiniz ki, Qafqazda ermənilərin məkanı torpağı olmuyor. Məhz bizim Azərbaycan torpaqları sayəsində Ermənistan yaratdılar. Əvvəl Ararat Respublikası, indi burada bizim tarix müəllimlərimiz var. İlk dəfə Ararat Respublikası yarandı. Sonra Azərbaycan torpaqlarını hesabına təsəvvür elə qarış-qarış. Azərbaycan torpaqlarını qiymə-qiymə doğruyublar. İndi qalıb əşdən altdan ududur, ardın hara gəlmiş. Ona görə Heydər Əliyev çox gözəl bilirdi ki, hətta düzdür, ömür vəfa eləmədi. Cənab prezident yanınıza gəlirsə, Şuşanın alınması günü Azərbaycanın birinci vice-prezidenti Heydər Əliyev Fondunun sədri Mehriban xanımlar ki, ziyarət elədi ki, mən bugün xoşbəxt insanam ki, ata vəsiyyətini yerinə yetirəm. Məhz Heydər Əliyev cənab Ali Başkomandana vəsiyyət eləmişdi ki, Qarabağımızı, biz deyirik, musiqi beşiyidir, Şuşa. Dünyanın gözü Şuşadıydı, Qarabağ cənnət bir məkanıydı və təsəvvür ilə ki, ulu öndər özü qədər inandığı oğluna, indiki Ali Başkomandana, prezidentə vəsiyyət edir ki, mənim bəzi arzularım həyata keçmədi, ömür vəfa eləmədi və siz buna nail olarsınız və şükürlər olsun ki, həqiqətən də insan onda xoşbəxt olur ki, o valideynin arzularını yerinə yetirir və cənab prezident də bütün Qarabağımızı gördüyümüz 44 gün müddətində 3 min şəhid verir. Onların canı, qanı, cəsədi var. Ali Başkomandanın dəmri yolu sayəsində və o cümlədən də bizim neçə min qardaşlarımız qazi oldular, yaralandılar və onların sayəsində Qarabağımızı 100% biz Xocalımıza büyük qayıtmışıq. Biz Şuşamıza qayıtmışıq, Şuşanın kəndlərinə qayıtmışıq. Gör nə qədər biz ürək ağrısı ilə keçirirdik ki, bu gün Zəngilanın süqutu günüdür, Laçının süqutu günüdür, Kəlbəcərin, Şuşanın nə qədər rayon idi bu gün sevindirici haldır ki, mən başda da Ali Başkomandan bizim qeyriyyətimizi qaytardı. Bizim namusumuzu qaytardı, bizim qismətimizi qaytardı və xoşbəxt oldu. 200 təzəvvür ilə tarixdə 200 il ərzində Azərbaycan adında millət, Azərbaycan xalqı erməni vandallarına qalib gələ bilməmişdir. Məhz təsəvvür ilə 200 ili 44 gün müddətində başda da Ali Başkomandan Azərbaycan torpaqlarının erməni vandallarından azad elədi. Düzdür, torpaq uğrunda ölən varsa vətəndir. O şəhidlərin hesabına, o qazilərin hesabına, başda da o dəmri yumurun hesabına.
Bunlar hamısı ulu gönderin bize Ermevan ileri, bize hediye etti Cenab Prezident İlham Aliyev idi. Ve Cenab Prezident hakikaten de hoşbaxt insandı. Tesevvür edin ki, Azerbaycan alanında memleketi bütün dünyaya ve Azerbaycan'ın ordusu, Azerbaycan, bu da Amerika olsun, ister İngiltere olsun, ister Rusya'nın özü olsun, Azerbaycan'da o Şuşa kayalarına kalkan yaşma adı yanında bütün dünya lerciye gelir. Elbette ki onların inşafında, onların teşmilleşmesinde bizim büyük kardeşlerimiz Anadolu Türkleri, başta da Recep Tayyip Erdoğan'a bugün onların şereflandığı onlara borçluyuz ki bize manevi destek oldu. Tesevvür edin ki özümüz gördüğünüz ki 4 günlük müharibədə bir yandan Macron olsun, bir yandan Amerika olsun, yani Erdoğan orada qəti fikri bildirir ki, Azərbaycan mənim üçün kırmızı xəttdir. Əgər başqa bir göz oraya tikərsə qarşısında Türk ordusu görəcək, NATO ordusu görəcək və onun sayəsində İlham Əliyevlə Erdoğan qoşa durdu. Qoşa durdu və Azərbaycanın gözəl köşəsi Qarabağ azad etdi. Bax biz bugün buna görə onu öndərə qoşduq. Azərbaycan xalqının onun liderinə qoşduq. Əlbəttə əziz gənclər, siz Azərbaycanın gələcəkdə estafet sizlərdədir. Siz sağlam, düşüncəli, vətənpərvər ruhda böyüməlisiniz, vətəninizi sevməlisiniz, anamızı sevməlisiniz, torpağımızı sevməlisiniz, millətinizi sevməlisiniz və belə şəxsiyyətlərə dəyər verməlisiniz. Fərqi yoxdur. Hansı partiyanın üzvü olursunuz olun. Siz Azərbaycan vətəndaşısınız. Siz Azərbaycan memleketinde yaşayırsınız. Biz hala neçə illər gələcək, neçə illər gələcək biz onu öndərə qoşduq. Həməşə şərəflə, şərafətlə, qürurla anacaq ki, Azərbaycan tarixində belə bir şəxsiyyət olur. Təsəvvür elə, dünyada 200 dövlət var, 6000 millət var, 6000. O millətlər də çarpışır, vuruşur ki, azad olsun. Bizim bayrağımız 200 dövlətin sırasındadır. Ancaq o bayraq yenə günərdir. Tam səmimi deyirəm, 1988-92 illərdə Azərbaycanda vətəndaş qırğını başladı. Azərbaycanda Azərbaycan xanlıqlara bölünürdü. Və bunun da qarşısını almaq Naxçıvanda, Şərqdə Heydər Əliyev, həqiqətən də o SSR dönəmində hakimiyyətdən özü Qarbaçovun siyasətini uzaqlaşmışdı. Yaş da sözünü deyirdi, gəlib düz Azərbaycana gələndə burada o vəzifə qoyduğu insanlar gözü götürmədi, məcbur oldu Naxçıvana getdi. Və Azərbaycanın vətəndaş qırğının qarşısını məhz Ulu Öndər aldı. Bütün xalq, başda da elita, ziyalılar, alimlər, ulemalar, akademiklər, fəhlələr yalvardı, minnət elədi. Hətta o dövrkü xalq cəmiyyəti, müsavat xalq cəbhəsi, İlçibəy, İstəqəmbər xahiş elədi. Yalvardı ki, Ulu Öndər millət əlindən gedir. Və Heydər Əliyev həmiş olduğu kimi Azərbaycan xalqının yanında oldu. Və Naxçıvandan gəldi bu qardaş qırğınını təsəvvür edəsiniz. Talış Muğan Respublikası yaranmışdır. Gəncəni sürət sürünüb görmüşdür. Bu tərəfdən sadva, cəbhədə xaos, Vahid Ali Başkomandanlığı yox idi. Torpaqlarımız bir-bir gedirdi. Gücün Ağdam gedirdi, Şuşa gedirdi, Laçın gedirdi. Ermənilərlə deyirdi. Yevlağa kim alacaq deyirdi Gəncəni. Və bunun da qarşısında Heydər Əliyev zəkası, Heydər Əliyev fəlsəfəsi, Heydər Əliyev siyasəti və gəldi atəşkəs elədi ki, bildi ki, güclü iqtisadiyyat lazımdır, ordu quruculuğu lazımdır, vahid komandanlıq lazımdır, ağız birliyi lazımdır, oğuz birliyi lazımdır, milləti bir yerə yığıb erməni vandallarını Azərbaycan torpağından püskürtmək lazımdır və ona görə atəşkəs elan elədi. Ondan sonra niyet kontraktları imzalandı, Azərbaycanın büdcəsinə pul gəldi, iqtisadiyyatımız genişləndi, təhsilə önəm verdi, təsəvvür edən və Azərbaycanı bütün bəlalardan qurtardı. Bu daha şəxsiyyətdir, təsəvvür edən. Dünyada 200 dövlətin prezidentləri də çoxdur, baş nazirlər, vəzirlər. Bunlar bəzən gəlir, başqa səbəz edir. Bir neçə ölkə var ki,
onların prezidentleri ulu öndere çevirdi, ulu lidere çevirdi. Mesela Mustafa Kemal Atatürk, Heydar Aliyev, Fransa'da De Gaulle, George Washington, Cevaherlar Nehru, bu bile ülkeler aldı. O cümleden de Heydar Aliyev, Azerbaycan halkı için ulu liderdi, ulu önderdi. Lider nedir? Yani halkı aparabilir, liderini yerleyebilir. Neyinki prezidenti, liderini. Bəs bizim əzəmətli ulu öndərimiz bax elə siyasətçilərdən idi. Heydər Əliyev həqiqətən də coğrafi baxımdan əzəmətli idi. Heydər Əliyevin coğrafiyası geniş idi. Heydər Əliyevin düşüncəsi dünya siyasətçilər içində də Heydər Əliyev yeki idi. Biz bugün ulu öndərimizə borcluyuq və hörmətli gənclər. Bilirsiniz ki, qarşıdan fevralın 7-sində Cənab Prezident təsəvvür elə görsən, Ali Başkomandan Müzəffər Ali Paşa. Hələ 2 il var prezident seçkisinə və o dünyaya sübut eləyir ki, mənim xalqım 2 il də olsa, 1 il də olsa, 10 il də olsa, o əmin də özü qədər ki, Müzəffər Ali Başkomanda kimi seçkiyə gedir. Ayın 7-sində bilirsiniz ki, bizdə vaxtından əvvəl prezident seçkisinə və Azərbaycan xalqının da məqsədi də, niyyəti də aydındır. Müzəffər Ali Başkomandır. Müharibəni udumuz şəxsiyyət, bəli, Ali Başkomandan mən əminəm ki, Azərbaycan xalqı əvvəllər 85, 87, 92 faizlə cənab prezident keçirdisə, Heydər Əliyev ocağının yadigarı, Heydər Əliyev məktəbinin məzunu, Heydər Əliyev akademiyasını qırmızı diplomla qutarmış İlham Əliyev 100% Azərbaycan xalqının rəğbətini qazanacaq və sonraki dövrlərində Azərbaycana rəhbərlik edəcək. Biz bütün xalqımız cənab prezidentlə birik. Bir daha ulu öndərimizə Allah qanı rəhmət eləsin. Bugün cismən yoxsa Heydər Əliyev qəlblərə köçdü. Milyonların qəlbində yaşayır. Şəhidlərimizə Allahdan rəhmət diləyirik. Onların valideynlərinin əllərindən öpürük. Qazilərimizə acil şəfa, Ali Başkomandanımıza can sağlığı arzuluyla. Çox sağ olun, minnətdarım. Tanıttığın dünyada varlığımızı ulu bir serkerde, ulu bir önde.
xatirələri ulu bir sərkərdə, ulu bir öndər. Heydər adı dastanlara çevrildi, onun qüdrətini yer üzü bildi. Allah onu yurdumuza yetirdi, ulu bir sərkərdə, ulu bir öndər. Zəhmətiylə dirçəkdi yurdunu, gücləndirdi yenilməyən ordunu. Öyrədib bir min rəhbərin borcunu, ulu bir sərkərdə, ulu bir öndər. Bu idi məqsədi, vətən ucalsın. Oğulları düşmənlər dağılasın, analar gözünü sevinç ağlatsın, ulu bir sərkərdə, ulu bir öndər. Əlindən gələni xalqına etdi, al günə çıxarıb dünyadan getdi, qoymadı desinlər yolumuz bitdi, ulu bir sərkərdə, ulu bir öndər. Özündən sonra bir davamcı qoydu, onun da bu yolu Heydər yoludur. Hakka doğuşsa da halkın düşünür, ulu bir sərkərdə, ulu bir öndər. Azərbaycanın tarixi daha şəxsiyyətlərin tarixidir. Azərbaycanın müasir tarixi isə xalqımızın ümumini deyildir, Heydər Əliyevin adı ilə bağlıdır. Respublikamızın bir tərəqqi fikirli, təmiz vicdanlı vətəndaşları çox gözəl bilir ki, Azərbaycan elminin, marifinin, mədəniyyətinin inkişafı, tərəqqisi Heydər Əliyevin adı ilə bağlıdır. Heydər Əliyev qəbrəni iqtizazı gətirən, heç bir dəlilət sübuda ehtiyacı olmayan inandırıcı, məntiqi çıxışları ilə nəhəng siyasətçiləri İranlə əvəz olunmaz diplomat idi. Buna nəticəsi olaraq, bugün müstəqil Azərbaycanın səsi ən möhtəbər kürsülərdən gəlir. İnsan fəaliyyətinin elə bir istiqaməti yoxdur ki, Heydər Əliyev dühası, Heydər Əliyev zəkası oraya ışıq saçıb nur siləməsin. Heydər Əliyevin müasir dövrün ən aktual problemlərdən yaradıcı münasibəti onu millilikdən, rəhbər və siyasi xadimdən, bəşəri ideyalarının tartısına ümumi bəşərlər dəyərli, daim zəncirləşən, hikmət və söz sahibinə çevirmişdir. Sağdaş tariximizdə Azərbaycan dövrəsinə ən çox rəhbərlik etmiş Heydər Əliyev özünə belə bir şöhrət çələngi görmüşdür. Millətin ürəyində nəsil-nəsil göyərən hikməhəbbətsən. Sən Allah, əfsanəyə çevrilmiş bir həqiqətsən. Qəlbimizin içindəsən, dilimizin ucundasən, dastandasən, ladadasən, Azərbaycan dünyasının hər yerində, hər yerdəsən. Qoy eşitsin bütün dünya, qoy eşitsin bütün dünya sən əbədi prezidentsən. Prezidentimizə fəxri kürsüsündə əbədisən, dədə Heydər. Xalqın üçün qoyduğun yol, seçdiyin yol əbədidir, dədə Heydər. Xalqın üçün qoyduğun yol, seçdiyin yol əbədidir, dədə Heydər. Allah rəhmət etsin. Ümumili lider bütün cəhətlərinə görə hər zaman zirvədə dayanacaq bir şəxsiyyətdir. Onun zəkası, ideyaları daim Azərbaycan üzərində günəş kimi parlayacaq, yolumuzu nura qərq edəcək. Böyük öyrətlərin yeganə əməli yaşamaq dərisi belə idi. Taleyin ona bəxş etdiyi fitr qabiliyyətidir. Bütün qüvvə və bacarığını, əqli və fiziki potensialını ana yurdu Azərbaycana həsr etmək. Heydər Əliyevin adı tarixə digər böyük xidmətləri ilə yanaşı iş növbədə müstəqil Azərbaycanın nurcusu kimi daxil olmuşdur. Heydər Əliyevin böyüklüyü iş növbədə onun vətənpərvərliyində idi. O, varlığı, duyğuları və yanğıları ilə əsl Azərbaycanlı idi. Heydər Əliyevin həyat sevərliyinin bitib tükənməyən həvəsinin təməlində ana vətən, doğma Azərbaycan dayanırdı. Dillər əzbəri olan musiqisi Kamal, sözləri baba Vəzirovlu olan xalq Heydər söyləyəcək, Heydər xalqın deyəcək. Deyimi də məhz bu qırılmaz bağlılığın dəqiq ifadəsidir. Thank you.
kollecimizin rəhbərliyini və bütün tədbir iştirakçılarını salamlayıram. Hər bir xalqın milli azadlıq və istiqlaliyyət tarixində xilaskar rolunu oynayan dahi şəxsiyyətlər mövcuddur. Bu dahi şəxsiyyətlər öz qətiyyətləri ilə mənsub olduqları xalqı arxasınca aparıb ən taleyüklü məqamlarda qalib rolunu oynamışlar. Azərbaycan xalqının ümumili lideri Heydər Əliyev müasir dünya tarixinə parlaq və silinməz iz qoymuş böyük şəxsiyyət, qeyri-adi zəka və fitri istedad sahibi kimi düşmüşdür. Onun ölkəmizə rəhbərlik etdiyi dövrlərdə Azərbaycan tarixində intibah, milli oyanış və nəhayət müstəqil dövlət quruculuğu dövrü kimi daxil olmuşdur. Azərbaycanda uşaqların sağlam və firavan böyüməsi, onların hüquqlarının yüksək səviyyədə qorunmasına xidmət edən dövlətin əsasını ümumili lider Heydər Əliyev qoymuşdur. Hər zaman sonsuz sevgi, minnətdarlıq və qürurla xatırladığımız müstəqil Azərbaycan dövlətinin qurucusu Heydər Əliyev daim Azərbaycan gəncinə böyük diqqət və qayğı göstərmiş, onların ən böyük himayədarı olmuşdur. Ulu öndər Heydər Əliyevin ölkəmizə rəhbərlik etdiyi dövrdə bütün sahələrdə olduğu kimi uşaq hüquqlarının qorunması və uşaqların sosial müdafiəsinin gücləndirilməsi ilə bağlı geniş miqyaslı işlər görülüb və müvafiq qanunvericilik aktları qəbul edilmişdir. Gənc nəslin yaxşı təhsil və tərbiyə alması, vətən və xalq üçün gərəkli övlad kimi yetişməsi ulu öndərin daim diqqətində olub. Ulu öndərin qanunvericilik təşəbbüsü əsasında 1998-ci ildə Milli Məclisdə uşaq qanunları haqqında və 1999-cu ildə isə valideynlərini itirmiş və valideyn himayəsindən məhrum olmuş uşaqların sosial müdafiəsi haqqında qanunlar qəbul edilib. Mənalı həyatını Azərbaycan xalqına bəxş etmiş ulu öndərimiz Heydər Əliyevin siyasəti Azərbaycan xalqının tarixində dərin bir iz buraxaraq əsl dövlət idarəçiliyi məktəbinə çevrilmişdir. Azərbaycan xalqının hələ neçə-neçə nəsli bu böyük məktəbdən faydalanacaqdır və Heydər Əliyev gələcək nəsillər üçün zəngin bir xəzinə olacaqdır. Bugün ulu öndər Heydər Əliyevin bütün istiqamətlərdə müəyyənləşdirdiyi dövlət siyasətini Cənab Prezidentimiz Ali Başkomandan İlham Əliyev və 1-ci Vitsa Prezident xanım Mehriban Əliyeva tərəfindən uğurla davam etdirilir. Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi, rəşadətli ordumuzun qəhrəmanlığı və torpaqlarımızın işğaldan azad edilməsi ilə Azərbaycan gəncinin həyatında yeni bir mərhələ başladılır. Bugün Azərbaycan Prezidentinin ətrafında sıx birlik nümayiş etdirən xalqımız əmindir ki, əsası ulu öndər Heydər Əliyev tərəfindən yaradılmış müstəqil dövlətimiz etibarlı əllərdədir. Biz Azərbaycan gəncləri fəxr edir və ulu öndər Heydər Əliyevin ruhu qarşısında baş əyirik. İndi isə çıxışımı şeirlə sonlandırmaq istəyirəm. Nə müddətdir könlüm yaman darıxır, gözlərim hər yanda axtarır səni. Xəyalım dolanır, göylərə qalxır, göylərin qatında axtarır səni. Ey ulu öndər, bu bir ayrılıqdır, sonu görünməz. Sirli dünyamızdır, yolu bilinməz. Ora gedən bir də geriyə dönməz. Tanrı dərgahında axtarır səni, ey ulu öndər. Ha qaçım, çalışım, ta sənə yetməm. Sənsiz bu həyatda mən bir yetiməm. Çətin ki, bir daha ürəkdən güləm. Həsən bu halına axtarır səni, ey ulu öndər. Bu şəxsiyyətlər doğma yurdu sabah naminə, zamanın sınaqlarına fədakarlıqla sizə gələrək vətənin işıqlı gələcəyini təmin etmişlər. Əsillər gözləyəcək, əsillər dəyişəcək, bu əsərlər isə yaşayacaq, neçə-neçə nəfəslərə keçəcək. Azərbaycan xalqının gələcəyinə hizmət edəcək. Çünki bu əsərlər zamanın sifarişidir, xalqın tarixi bir sağlaməsidir. Bu əsərlər zamanın qarşısında daim yaşayacaq, gələcəyə işıq tutacaqdır. Səmah təmiz olduqca xır güllər daha aydın görünür. Doğma vətənimizin göylərində qara buludlar səkildikcə yeni müstəqil Azərbaycanımızın gələcəyi daha parlaq, daha işıq.
yurdu görünür. Onurlu gələcək çox uzaqda deyil. Lakin unutmamalıyıq ki, biz də o şanlı tarixin yaradıcılarıyıq. Bunun üçün hörmətli prezidentimiz İlham Əliyev cənablarının ətrafında sıx birləşməli, öz işimiz, əməyimiz, hünərimiz ona yardımcı olmalıyıq. Bunu bizdən həmişəlik, əməliyyətdə qovuşan xalqımızın ümumili lideri Heydər Əliyevin ruhu tələb edir. Ulu Öndər Heydər Əliyevin sevərək dinlədiyi şeirlərdən biri də şair Səməd Vurğunun Azərbaycan şeiri olmuşdur. El bilir ki, sən mənimsən, yurdum, yuvam, məskənimsən, anam doğma vətənimsən, ayrılar mı könül candan, Azərbaycan, Azərbaycan. Mən bir uşaq, sən bir ana, odur ki, bağlıyam sana, hangi səmtə, hangi yana, ey insan da yuvam sənsən, elim, günüm, obam sənsən. Çox biçmişəm bu dağlarda, durna gözlü qulaqlarda, eşitmişəm bu dağlardan, sak daha narazları, sınanmışam dostu, yarı. Fəqət məndən gençəndə, ayrılıq səndən düşəndə, gözlərimdən düşəndə, boğar aylar illər məni, qınamasın illər məni. Tədbirimiz yekunlaşır. Biz söz verdik, tədbir sözü müavini Şah Murad müəllimə çıxışı tamamlasın. İlk öncə bu tədbiri rəhbəri elədiyinə görə, təşkil edənə görə başqa kollecimizin rəhbəri, əməyi olan hər bir kəsə təşəkkür. Bizim bu fidan balalarını da Allah canına qısa bir müddət ərzində belə bir şey ərsəyə gətirmək üçün böyük şeydir. Hər birinizə təşəkkürümü bildirirəm. Zəhmət olan hər bir şey. Azərbaycan, bizim Azərbaycandan başqa kimimiz var? Ulu Öndərin xatirəsini yad eləmək üçün mən o Azərbaycan şeirimini deyirəm. Bununla da tədbirimiz yekunlaşır. Allah Ulu Öndərə qəni-qəni rəhmət eləsin. Ali Başkomandana can sağlığı, şəhidlərimizə rəhmət, qazilərimizə Allahdan aziz şəfa diləyirəm. Odlar yurdu, od tükürür nəfəsindən, şöhrətinə baş əyirəm Azərbaycan, artıq dünya hesablaşır haqq səsindən, qüdrətinə baş əyirəm Azərbaycan. Sən azadsan öz mövqeyin, öz yerin var, sən ulusan, qorqut boyda məsələn var, bəxtiyarsan, heydər kimi öndərin var. Dövlətimə baş edirəm Azərbaycan. Bu məddəsdir bu torpağın hər qarışı, bir tarif bir qorustan dağ qaval başı, hər tərəfin qara qızıl altın başı, sərvətimə baş edirəm Azərbaycan. Müstəqillik əbədidir sönən deyil, bayrağımız yüksəklikdən enən deyil, arxamızda Türkiyədir dönən deyil, hörmətimə baş edirəm Azərbaycan. Torpağın köz dikənlər, xar olacaq, çox az qalıb, başına qara ar olacaq. Zəhmətimi baş əyirəm Azərbaycan, Şahmıravam, müstəqildir mənim ölkəm, rəhbər dahi, qanun ali, ordu möhkəm, ən tətikdə sənədlərdə keşik çəkən, Əhmədimə baş əyirəm Azərbaycan, Əhmədimə baş əyirəm Azərbaycan. Eşq olsun bizim əhmətlərə, eşq olsun bizim əhmətlərə.